yoxdur. Klarnet ifas yaşayır və yaradır. Gərək elə edəsən də, yaşayırsansa yaratmaq da lazımdır. Amma nəyi? Biz də təbii ki, 2 saat ərzində çox şeyləri yaradırıq, maraq doğurur və siz də ona görə bura qaça-qaça gəlirsiniz. Axşamınız xeyir olsun. Dəyərli televiziya tamaşaçıları və ekran qarşısında olan bəzi aparıcılar müğənnilərdir. Ekran başında olan, ekran başı arada ekran qarşısı ola bilər. Ekran qarşısında olan televiziya tamaşaçıları. Bugün yenə də sevinç dolu bir gecə. Bugün yenə də coşduracaq, əyləndirəcək bizim rəhbərimiz, proqramın rəhbəri Fariz qardaşım demişkən partladacağıq. Bugün yenə də yarışma olacaq tamaşaçılarla. Keçən dəfə elə peşman oldum, pul burada qaldı. Bir sual vermişdim ki, kimin adı nədir? Tacirin ləqəbi nədir? Bilmədiniz. Sən getmirsən, gəlmirsən. Bəs dedin, Zaur, sənə nəsə getmişəm. Nə getmirsən, Asiya? Nənəm deyərdi ki, abala, xurcunun boş qalsın. Amma sizin xurcunuz dolu qalsın. Nədir? Deyir, 2 dəfə öpəcəm. Öp görüm. Nə gülürsən? Öp görüm. Boyun çatmır. Gəl görüm, hara aparırsan məni. Ora çıx, yaş, bura çıx. Bura çıx, buradan öp. Yoldaşın alçaq dəstə boyudur. Yoldaşım var. O vaxtlar. O vaxtlar var. Öp görüm, yaşı. Gəl, yaxşı, gəl, öpüşək. Bir dənə bəsdi. Siz uzun olacaq. Yaxşı, gəl. Nə gətirmişsən, görüm? Mən festivala getmişdim. Bildirəm. Bilirsiniz, Azərbaycan üzrə. Aha, oradan rəqs eləyirdin. Bu da patriotlu qramatını göstərək. Aa, mükafat al. Azərbaycanın mədəniyyəti mərkəzinin verdi. Bir də Qazaxıstan. Aha. Yox. Və? Bu, Qazaxıstan verdi sənə. Mənə verdi. Şaxta verdi də. Papaq, sasım uçacaq. Uçmayacaq. Nədir bu Qazaxıstan? Dəyən görəm bir dəqiqə. Ala, bunu götür. Obüslər nədir xurcunda? Deyəcəm indi, bildim. Vaxt gedir, rəhmətlin qız, deyəcəksən. Bunu saunada qoyurlar. Deyirlər, yox. Yox. Kalpaq deyirlər ona. Birini xatirə İslamı vaxt başına qoymuşdular, yazıq o qədər. Kalpaq, bu Özbekistan verdi bunu mənə. Aha. Buna doppu deyirlər. Doppu deyirlər. Bütün papaqları yığmırsan, gündə birinlə qoyacaq. Bu nədir? Qazaxıstanın yurtudur. Yurtudur, aha. Yurtudur. Bunları biri Azərbaycan, biri Qazaq. Bayrağıdır, o. Bayrağıdır, bax, bunu belə takırlar. Aha. Xəzərə göndə, bax, belə. Bunu da belə takırlar, ikisini də. Aydındır, bunları takarıq orada. Başqa nə var? Maşallah, doldurmursan sunkanı. Bax, bu, bunun dəvəsidir. Dəvəsi də var, aha. Bu, balaca balası. Gəl yığ o dəvələri də, Aysa xanım, ora. Papağı da birini axşın qoyar. Bax, bu da qızıdır. Qızıdır. Bu da oğlanıdır. Bu da oğlanıdır, hə? Bütün yığıb gətmirsən oradan. Bu da yurtdur. Bay, bay, çox sağ ol, Aysa. Birinci, bizim bayda bayrağımız qabaq getdi. Qabaq getdi. Azərbaycan bayrağı onsuz həmişə öndədir. Öndədir, bax. Deyir, yerzat tutmuşam, hə? Əlin qaçıb görüm. Əladı valla, bir dəqiq gözlə. Gözlə çıxartma görüm. Aha. Bir dənə papaqdır. Bugün tez gəlmişdin, 3-də gəlmişdin. Nə əcəb? Bu da sənə. Buna olmur, yox. Bu onun üçündür, yalandan elədim. 5-də 5 bugün maraqlıdır. 5-də 5 bugün... Yenə də coşduracaq və ekran qarşısına hər bir kəsi dəvət edəcək. 4-cü, 5-ci gün, yəni anonsumuz, yəni o elçiliyin anonsumu təqdim edək və ekran qarşısına yaxın əyləşim. Əgər sizdə də qohum əqrabada elə bir elçilik varsa, bizə müraciət edə bilərsiniz. İndi Leyla xanımın telefon nömrəsi göstəriləcək, ora elə indi zəng çalın, söyləyin ki, Zaur tanımış ziyalılarla, müğənnilərlə gəlib bizim elçiliyimizi edərmi? Təbii ki, bütün bunların hamısı pulsuzdur. Təmənnasız edirik. Qusarda fərhəli gedəndə gördüz qızı. Elə bil, mən qaldığım kirayə ev var idi. Ora o ailənin yaşlı bir qadın var idi, bibi var idi. Onun nəvəsidir, ondan xoşum gəldi. Anası ilə də beləntisində, anası dedi, bala, mən heç nə deyə bilməm, Allah bilər hər şeyi, Allah bilən məsləhətdir.
Mərdəkanda oğlanlar üçün Respublika xüsusi internat məktəbində böyümüşəm. Qusar rayon mərkəzi xəstəxanasında işləyir, həkim işləyir. Sən belə nəyə güvənirsən, nəyə inanırsan, səni bəyənəcək, sənə hə deyəcək. İnşallah ki, Rəbbim mənim darda qoymaz. Biz sənin check-up müayinəni hökmən etməliyik. Sevginizi bildirmişsiniz ona, necə bildirmişsiniz? Belə üzbəüzə deməmişəm ona. Anası ilə mən danışmışdım, WhatsApp-da yazışmışdım. Lakin iş mənlik deyil oğlum, Allahın qismətidir. İnşallah ki, ümid edirəm. Sənli gecələrimin həsrətini yaşayıb yastığıma yağan damla damla gözyaşlarımda sənin adını yazıb. Hə, alsaq, nə dəyişəcək həyatında? Həyatımda hər şey. Sən qızdan demişdin ki, gələcəyik. Deməmişdin? Dördüncü, beşinci günü gözləyir ki, Zaur bu dəfə hə ala biləcəkmi? Hamı istəyir ki, hə alınsın, amma birdən olur ki, alınmır. Burada da nə oldu, nələr oldu? Bəlkə də diqqətli olan tamaşaçılarımız biləcəkdi ki, bunun axırı necə olacaq? Və hansı kəslər getmişdi, hansı sənət adamları Qusara elçiliyə və oradan belə-belə edən nə, kim idi, nə idi, nə məsələ idi inşallah? Bu həftənin dördüncü, beşinci günü seriyaya döndərdik. Birinci seriya, ikinci seriya. Amma bugün jurnaldır. Bugün həftənin neçənci gündür? İkinci jurnal yoxdur, jurnal dünən olub. Bugün növə verək. Bugün şodur, şo əyləncəli. Gecəmizə kimlər dəvətlidir? Keçid edək anonsa, sonra qaydarıq studiyamıza. 5-də 5 ailənizin televiziyasında yenə coşku dolu bir gecəyə sizi dəvət edir. Xəzərin sahilində axşamlar bir başqa gözəldir. Rənglidir, həyəcanlıdır. Qalmaqallı və bir az da atmacalıdır. Sevda Yahyayeva, Elçin Cəfərov, Səlim Abbasov 5-də 5-ə gəlirsə, onda hər şeyə hazır olmalıdırlar. Sabah yenidən görüşmək ümidiyilər. Harda var belə tamaşaçı? 5-də 5-də və sevə-sevə gəlirlər. Hər dəfə bir özünüzü yenə gürültülü alqışlayın. Dəvətlidir bugünkü gecəyə və bu şoya Elçin gəlir, Elçin Şirin, Elçin Cəfərov gəlir. Yenə bu sabah mesaj gəldi, baxdım gördüm səndən gəlmiş. Sadəcə salam, sadəcə gülüş. Ən sonunda şəkilli öpüş. Bezdim artıq mesajlardan, hisslə dolu məktublar yaz. Bezdim eyni sözlərdən, sevgi göstər eyləmə naz. Bezdim artıq mesajlardan, hisslə dolu bir məktub yaz. Bezdim eyniliklərdən, yüreğinin səsini duyum biraz. Əksik qaldı, oysa bunu sevgi sandı. Sadəcə yazma, hissimi oyat. Sevgi yağdır, ruhuma qat. Bezdim artıq mesajlardan, hisslə dolu məktublar yaz. Bezdim eyni sözlərdən, sevgi göstər eyləmə naz. Bezdim artıq mesajlarda, hisslə dolu bir məktub yaz. Bezdim eyniliklərdən, yüreğinin səsini duyum biraz. Allah təvazünə, hiss eləmirəm istiliyi. Pozmaq üçün səssizliyi yazma. Mənə çatmır.
eşq oyatmır. Yazdıqların heç bir şeyi xatırlatmır. Bir irəli, iki geri adımlanmaz. Sevgi yolu belə olmaz. Mənə özünü, ən düzünü anlatan bizdən, ikimizdən, sətirləri eşqimizdə yanan namələr yaz. Özün elə edirsən ki, dadı damağımızda qalsın. Aman aman deydin, dedə daman da deydin də qardaş. Ha biraz bir balaca göstərdim də. Ha biraz səni ki bilə tamaşaçılar. Amma sənin muğam oxumağın var da qardaş. Bəli, muğam oxumağım var. Amma estradiyə burada... bu bir yenilik oldu. Bəli, təbii ki yenilik. Uzun müddətdən sonra belə bir şey ağlıma gəldi ki, bu əman əmanı qısa bir harasa yerləşdirmək, sintez eləmək, şükür alındı. Dedə daman olacaqmı o? Dedə daman gələndə. Sonra nə var orada ümumiyyətlə muğamızda? Aman aman dalay dalay var. Ondan sonra da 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 aman be bu da var. Bunlar da var. Əyləşək üçün xoş gəlmisən qardaş. Kefin necədir? Nə var, nə yox? Şükür, əladır hər şey. Salamatçılıq. Xəstə idin yoxsa klip çəkilişi nəsə dedilər ki, Elçin biraz uzadır yox, vaxtı. Yox, uzun müddət nəyə görə? Çünki aha, bu mahnını bu mahnını düzəltdik. Hə, yəni çox çətin oldu bu mahnını hər şeyə gətirmək. 4 ay işlədik. Söz musiqi kimindir? Söz Nurlan Əliyevdir. Musiqi mən və Tərlan Məmmədhüseynov. Yenə Tərlan işləyirsiniz. Bir işbirliyiniz var. Bravo. Sadiq insansan. Bizim prodüserə belə-belə dedim, qaçdı, getdi. Ümumiyyətlə neçə ildir bunlarla mən işləyirəm, mənim dilimi bilmirlər. Bir dənə topuşdu mənə qalan, valla. Belə deyirəm, artıq bilir ki, tüsdü. Nə istədim mən? Nə idi? Onu demədim. Dedim ki, senaridə qələmlə yazılan bir sözlər var idi. O senarini istədim sizdən, siz də qələm dalıyıca qaçmışsınız. Gəlin götürün biri. Gəl görün bir efirə düşürsün, gəl. Keçən dəfə o birisi Rəşad var idi. Efirdə söz dedim, özünə göstərdim ki, qoy görsün evdəkiləri də hara gəlir, necə işləyir. Atası deyib ki, Zaur qəşək səni qaraltdı, yaxşı işləmirsən. Təbii ki, öyrənirlər hələ, hə, özün görünmədin, sən bilirsən nəsən. Qardaş, bəli, tək gəlməmisən, qonaqlar var. Təbii ki, qonaqlar və var. Və xoş gəlib səfa gətir. Məni görəndə bir o qəşək elib gülür, bir də Natavan Həbibi. Bilmirəm nəyə gülürlər. Gəl görüm, yenə güləcəksən. Sevda gəlir, Sevda Yahya Yeva gəlir. Gəl, gəl görüm. Kefin əhvalın necədir? Çiçəklər ax çiçəyimlə gözəl. Çox sağ ol, Zaur. Çiçəklər üçün, dəvətin üçün hamını salamlayıram. Hamıya gözəl gün arzulayıram. Ürəkdən gülsən mənim canım. Güləcəm də, hələ buradayım. Gəl görüm, yaxşı gör. 2 saat buradayım. Bugün də gözəl geyimisən. Sənin paltarın neçə minlikdir? 40-ın gedir, neçə həftələrdir Instagram səhifəsində, sonra sosial şəbəkələrdə. Hay, mənim 10 min, tövbə 10 min verməyib onu, bəlkə də binə ticarət mərkəzindən alıb. Hay, 3 mindir, nə bilim, neçədir, amma gözəl paltardır, bu bahalı paltar oxşuyur. Ha? Mən, valla, utanıram belə deməyə. Niyə utanırsan? Yəni, işlədiyim atölyelər var ki, düşmənlərim olsun, utanan. Ha? Onlar mənim üçün zövqülü qeymlər hazırlayırlar. Prokat alırsan kirayə? Yox, ha, alıram. Yəni, heç vaxt nəyinsə qiymətini... Qiyməti nə qədərdir? Yox, yox, yox. Sevgilim var, onu alacağım. Sonra balaca reklamlarda üzvə deyərəm. Yox. Başa düşən bilirəm. Bu yəni, nə qədər? 5 mindir. Yəni, işin axırında denə reklam. İndi yazacaqlar, Zahar sevgilisini alıb. Efir xatirinə nələr eləyirik biz? Ayıbdır, mən 5 min? Yox, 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 yox. Burada nədir, müğənnisən? Niyə qorxursan? Yox, qorxmuram. Sadəcə oğlum, mən yəni sevmirəm belə. Əlimlə göstərirəm. Yox, yox. Belə? Təzə mahnı ilə gəlmişəm, Zahar. 6 min. Demədim, mən demədim. Sizə qoydu 6 min. Hə, 6 min paltarına pul verib. Gör, 6 min paltarına pul verib, indi cəmat eləyir. Bu nə qədər qazanır? Gör, nə qədər qazanır? Sevda, bugün gözəlsən valla. Mən sənin veriliş və həmişə belə... Saçın bir vaxt, o, harada gördüm səni, hansısa bir gecədə tədbirdə idi, qara idi. Qara idi, indi görsən deyil. Niyə qaraldıb gəlmədin?
gedim təzədən gəlim istəyirsiniz. Pisdir belə. Yox, qəşəngsiz. Super. Biraz sonra oxuyacaqsınız. O birisi qonağımız hardadır? O da oradadır. O gələndə həmişə ya reklama düşür, Elçin, ya da nəsə olur. Bilmirəm, onun bəxtindəndir. Qoy el mahnısı ilə gəlsin. Ha? Yuxarıdandır hamısı. Gəlsin. Gəlsin, kim gəlir? Əməkdar artist, skripka ifaçısı Səlim gəlir. Səlim, oğul, gəl əyləş. Sənin xətrini mən çox istəyirəm. Nəyə görə? Çünki sən yəni belə illərlə özün qazandın hər bir şeyi. Nə əmin oldu, nə dayın oldu. Və hal-hazırda da dünya şöhrətli müğənni Zeynəb Xanlarovanın ansamblındasan. O möhtəşəmlik. Kefin necədir? Çox sağ ol, Zar. İlk öncə tamaşaçılar salamlayıram. Axşamımız xeyirli olsun. Bizi izləyən tamaşaçıları salamlayıram. Günümüz uğurlu olsun inşallah. Sabahki günümüz də uğurlu olsun inşallah. Zahar, dəvətə görə bir daha təşəkkürümü bildirirəm. Çox sağ olun və sevimli dostlarla birgə burada olmaq mənim üçün çox xoş oldu. Gözəl musiqilərinizi salamlayıram. Əli, Akşin burada görmürəm. Akşin nəsə? Əli, Totu, bütün dostları salamlayıram. Totu burada, əlinin yerinə. Hə. Bugün yenə maraq doğuran bir efir olacaq. Biz də elə eləyirik ki, tamaşaçı baxsın. Yoxsa rəsmi gəlib hamısı belə sakitcə bəzi müəllimlər var. Qıdığılıram nə qədər biraz gül əmələk. Ona bax da. Hüseyində əslində... Doğrudan valla qıdıqlayıram, əmələ gəlmir yenə də. Bilmirəm necə eləyim, nə tər edim. Gələn müğənilər, hamısı mən fikir vermişsinizsə, gələn bütün müğənilər həmişə deyirlər ki, Zahar, bura gələndə hamı deyir ki, ehtiyatda ol Zahar, birdən nəsə söz atar, söz deyə. Həyəcanlı olurlar, o qədər oradan-buradan eşidirlər. Alo. İnsanlar gələndə həyəcanlı olurlar. Bəli, bəli. Ona görə Zahardan uzaq oturmuşam. Başa, kimə yığmırsan, ondan danışırsan.
Kimdir efirdəyik, canlı efirdə? 5 dəqiqə gecikir. Tanışlardan idi, qız tanışlardan. Qırğın düşəcək bu gün axşam. Bayaq dedim sevgilimi alacağam, nə bilim. İndi sənə suallar verəcəm. O suallara görə necə cavab verəcəksən? Bugün şeirim də var. Bay bay bir şeir yazmışam, gəl görəsən. Üçündən hansınasa ünvanlanacaq. Zar, bayaq ifa elədiyim musiqi yeni ifadır. Yeni, yəni işlemiş musiqi, amma mənim ifamda yeni bir tərzdə ifa elədim onu. Burdan düzdür, Aftanın mənim gözəl bir sözü var. Sənət qohumbazlığı sevməz. Qardaşıma minnətdarımı bilirəm. Anara ki, çox gözəl, yəni anlaşma elədiyi üçün minnətdaram ona. Gözəldir, fərqli. Bəli, fərqli alınıb. Yeni bir kompozisiya istədim. Bura neçə vaxtda gəlmirdim. Sizin yəni bu gözəl veriliş mətbuat prospektində olanda tez-tez ona yəni dəvət alırdı, gəlirdi. Amma buradan bura, burada yaxında qalıram. Buradan bura ildə bir dəfə vaxt alıram. Səlim, məni necə görürsən? Səni çıxıram. Yəni eyvana çıxıram, oradan səni görürəm də. Efirdən görmürsən televizorda? Efirdən görürəm. Mən yalan danışa bilmirəm. Burdan deyirəm. Eynək bu, yəni gözü üçündür yoxsa moddur, dəbdir? Yox, mən lazım onu dəb üçünə taxıram, amma kompüter qarşısında çox oturduğum səhərdən gözlərim. Çox belə çaxım deyirlər, kördür gözü görmür. Amma sən eynək taxıb ki, səni görməsin. Görsən, deyirsən necə görürsən? Mən birdən belə görər eynəməsin ona. İndi qulaq sal. Sual indi gör nətər cavab verəcək. Başda suala dang vurun. Beləliklə Sevda xanıma ünvanlanan suallarımız var. Sevda xanım, özünüzə baxansan, bilirəm bunu, məşq zalına da gedənsən. Təzə başlamışam. Harava işləyirsən? Hər yerə. Məsələn? Məsələn, elə hər yerə. Qola? Nə bilim. Muskula, nə muskula. Kürəyə? Kimdir məllimin? Kimdir məllimin? Bir xanım var, Alivina, o da. Yaxşı, Sevda xanım, Elçin Şirin oxudu, adı qaldı Elçin Şirin. Emil Saqqız oxudu, adı qaldı Emil Saqqız, doğrudan da elədi. Sonra Nazim oxudu, adı faytonçu Nazim oldu. Zamiq oxudu, adı oldu Zamiq. Hansı Zamiq? Uçdu. Sən də Saxta oxudun. Əvvəllər də, yəni, əvvəllər. Sevda. Nə oxudu? Saxta, Saxta mahnum var idi da. Sənə Saxta Sevda demirlər ki? Çox şükür ki, yox. Mənə deyirlər? Elə Sevda deyirlər. Hansı Sevda? Yahyayeva. Eldar qızı. Sevda xanım, tam səmimim. Müğənni olmasaydınız, özünüzə qulaq asardınız, dinləyərdiniz. Mikrofonu qoyma yerə, hələ suallarım var. Müğənni olmasaydı, özünüzə qulaq asardınız mı? Mən əslində deyim ki, özümə ancaq studiyadan çıxanda qulaq asıram, mahnıya. Ha, necə alınıb? Yəni, özümün desəm ki, fanatıyam, bütün gün özümə oturub qulaq asıram, yox. Yəqin ki, müğənni olmasaydım, özümə qulaq asardım. Əgər mən özüm öz səsimi bəyənməsəydim, heç vaxt bunu dinləyici, tamaşaçı qarşısında çıxartmazdım. Toyda olursunuz, hansısa bir müştəri, yəni orada da toy sahibi, gəlib deyirim ki, filan kəsin mahnısını oxu, zorla, güclə. Oxutdurub elə, olub elə bir şey? Yəni, elə bir zorla, elə bir hal olmayıb. Çox şükür, mən düşdüyüm tədbirlərdə çoxunda mahnıları özləri istəyiblər ki, mənim repertuarımdan hansı mahnını istəyim. Yəni, bu xalq mahnıları da ola bilər. Niyə də oxumayım? Həmkarımın mahnısını istəyərlərsə... Yəni, zorla məcburun, oxumusunuz? Yox, zorla belə bir halına rastlaşmaq. Elə şey yox, zorla gözəllik olmaz. Amma yenə də, hansısa bir tədbirdə, hansısa bir həmkarımın mahnısını istəsələr, oxuyaram. Niyə də yox? Ən bahalı və ən ucuz paltarınızın qiyməti. Bax, mən yazmamışam, bunu senarist yazır. Valla, qiymət açıqlamayacaq. Ən ucuzunu deyək yaxşı. Ucuzun yəni, bayağı 6 min dedin. Zal, de, ha. Əsas paltarın, ayqqabının qiyməti deyil. Əsas odur ki, o qeymin içindəki insanın qiyməti olsun. Valla, mən bir şey deyim ki... Nədən utanırsan deməkdə? Yox, mən ondan utanıram ki, çünki mən ömrüm boyu belə dəbdəbəli qeyinməmişəm. Yəni, mən bir manata da qeyinmişəm. Elə olub ki, heç onu da tapmamışıq qeyinməyə. Qohumların, qonşuların məsəl üçün də o vaxtında ki, Allah məni bu yerə gətirib çatdırıb, insanlar məni sevir. Yəni, mən bugün öz ayağım üstə durub, işləyib, qazanıb, istədiyimi ala bilirəm özüm üçün. Amma mən heç vaxt utanıram bunun qiymətini açıqlamağa, çünki yəni, mən özümə utanıram. Aydındır. Sevda xanım, sizin üçün ən gözəl hədiyə nədir? Gül, ətir, paltar yoxsa maşın? Bu günə qədər ən bahalı hədiyə sizə kim verib? Valla, əslində hədiyənin heç vaxt qiyməti, böyük içi yoxdur. Əsas odur ki, onu ürəklə versinlər. Yəni, o bir saqqız da ola bilər, o bir konfet da ola bilər. Əgər onu sənə ürəklə verirlərsə, onu o qiymətsiz sayılır. Mənim üçün belədir şəxsən. Hal-hazırda küslü olduğun müğənni kimdir? Əgər varsa, etiraf et. Valla, yoxdur. Heç kəsindən küslü. Heç kimdən küslü deyiləm. Bir şey təqdim edəcəm sənə. Bizim prodüserlər, oturmayın. Verin onu. Yaxşı qutardı, yoxsa nə dedin? Elə dedi. Deyə Allah rəhmət olsun.
Verin görün mü? Bayağı gösterdiğimi verin bana. Ay hanım. Bunlara ne olup bugün ben başa düşemirəm? Sevda hanım, gözelliğinize arxayınsınız. Valla ben hayatta hiç ne arxayın değilim. Yok, gözelliğinize arxayınsınız. Yok. Üzünüzde ne kadar makyaj varsa hamısını siləcəksiniz. Ne var, xayiş eləyirəm. Bax, verilişin axırına yaxın sinim. Heç olmasa mahnımı oxuyun. Siləcəksiniz verilişin axırında. Belə qəşəng vəziyyətdə. Mahnıdan sonra siləcəksiniz sizi. Mən bilirəm, mən görmüşəm sizi. Verilişin axırına yaxın, onu sizə evə gedəcəm. Silim elə efirdən gedim. Tamaşaçılar, gözəl dedim. Düzdür, yəni qəlbinə dəyməyək. Yəni, qəşəngsiz. Qoy qəşəng mahnılarımı oxuyum sonra. Siz də qəşəngsiz. Tamaşaçılar görsün, görək çoxsun eləyəcək. Görək nə gündə olacaqlar o sifətlər. Amma Sevda xanım, mən İnstagramda görmüşəm canlı yayımda. Girirsən yenə mən deyəndən sonra. Sən deyəndən sonra da İnstagrama girmirəm. Sən çox istəyirəm. Gəldim, gözəl ifa təqdim et. Və oxumadı da Sevda. Yox, oxumadım. Ağlım səndə. Bəylərə imkan verdi xanım. Buyurun, gözəl bir ifa alqışlayaq Sevda Yahyayeva hanım. Bravo. Gözəl ifadır. Söz musiqi kimindir?
Təşəkkür edirəm. Musiqi Pərviz Mahmudovdur. Ha, Pərviz qardaş yaradır da. Bəli. Yaman çox işləyirsən onunla, sən bütün mahnılar ondan olur səndə. Çünki uğurlu alınır bizdə. Artıq bilirsən ki, o sənin zövqə bəli yaxındır və gözəl ifalar. Çox sağ olsun, dostlarımıza aiddir. Çox sağ olun. Şeirdən başlayıb, yoxsa Səlimə sual verim. Şeirim çox maraqlıdır. Hamı şeir istəyir. Səlim, xəbərim var, şeir yazıram son vaxtlar. Doğrudan? Ha, özüm yazıram. Sən də elə yazırsan. Zaur, mənə yaxşı söz lazımdır. Elçin, nə söz? Elçin Cəfərov mənə... Mən satirik Elçin şeirlər yazıram, ha, Ay xanım, ona görə. Onda yox. Deyirəm də Mirzə Ələkbər Sabir rəhmətə gedəndə... Zaurı bizə tövsiyə edib getmişdi. Yox, var, niyə gözəl şairlərimiz var. Hələ sənə sual verəcəm, biraz sonra. Sabirə çatmaram, narahat olma. Başlayaq suala. Səlim, deyirlər ki, skripka çalanların sol qulağı işləmir. Bəs sənə sol tərəfdən söz atanda eşidirsən? Mən hissiyatım güclüdür. Heç, yəni, insanlar ağzın tərpədəndə də səs çıxmasa da mən duram ki, o nə demək istəyir. Səlim, səncə kişi müğənnilərin içində fiziki cəhətdən ən güclüsü kimdir? Fiziki cəhətdən? Aha. Yəni, nəyəsə dözmək, yoxsa qaçmaq, baxır nədə də? Fiziki cəhətdən də fiziki. Fiziki cəhətdən mən də idmanla məşğulam. Bizim dostumuz qoldan güclü. Aşıq əli də, yəni ki, gücü var. Sonra... Nəyə güldün? Kimi dedin? Bilal Əliyev. Bilal Əliyev nə vücudu? Bu vücuda görə deyirsən, yoxsa qolunu... Yox, hələ hər tərəfli mən deyirəm ki, yəni söhbət boydan getmir burada. Yəni, fiziki güc deyəndə söhbət boydan getmir ki. Yəni, nəyəsə dözməyin, sənin yəni, qaçmaq, sənin bir yerə dayanmağın, ayaqsa nə qədər dayana bilərsən, sən nəyəsə əlində saxlamaq, yəni bacarığın var, yoxdur, bunlar hamısı şərtdir. Səlim, yaş 40-ını ötəndə cəmaat fikirləşir, ya bu xəstədir, evlənmir, ya pulu yoxdur, ya da nəsə problem var bunun özündə. Bunda hansılardır səndə? Yox, sadəcə hələ şükür Allaha, hələ ki, 40 keçməmişik, 40 hələ xilaf var. İmkanım var. İmkan mən milyoner deyiləm, sadə bir... Bəs nəyə gözləsən, qardaş? İnsanlardan biz televizorda, yəni ekranlarında göstərdiyimiz biraz fərqləndik onlardan. Qalan hər şey şükür Allaha yerindədir, inşallah qismətimiz çıxan kimi biz də ailə quraraq. Səlim, qardaş gətirir prodüserim, bax bu lövhədir. Bilirəm ki, futbola marağın çoxdur, gözəl futbol oynayırsan. Futbolda neçə nəfər olur bir komandada? 11 nəfər. Gəl indi ora, bura gəl, xahiş edirəm. Xəsrət öyləm. Futbol komandası yığılsaydı, 11 nəfəri kimi seçərdin? Hücumçu, şov biznesdə, amma şov biznesdə. Kimi seçərdin? Məsələn, hücumçuları. Buyur, xahiş edirəm. Hücumçunu özün yazıla bilirsən ki. Yox, yox. Ala, bir başda özün. Bununla başda, bu yaxşıdır. Hücumçu kim olar? Biraz tez elə vaxt azalır. Hücumda hamı bilir ki, yəni böyük çıxmasın, yəni özün tərəfdə çıxmasın ki, Səlim Abbasov. Aha, yaz Səlim. 3 dənə hücumçu var, ha. Tez elə. Elçin futbol oynaya bilirsən? Bilirəm, hə. Bilmirsən sən, haradan yox, bildiklərini danış. Qardaş, çünki Elçinlə futbol oynamamışıq. Onda danışma, başqa adam fikirləş. Olar müdafiə yazın, qapısı. Qapısı kim olar? Əli, Əli. Əli, Əli. Mən onu arxayınam. Tüm qabağı kəsəcək, yoxsa necə? Yıxıla bilmir, qardaş. Yox, yox, sən onu görməmsən. Qardaş, belə tullanmaq var. Həm yıxılır, həm tullanır, hər şey var. Valla, bir gün gəl gör günə. Doğrudan. Valla, futbola elə oynayır, elə bir ki, qapısı əməli başlı vaxtında oxumasaydı, saç salmasaydı. Bəlkə durur, belə eləyir topu. Yox, inan ki, ona gələn toplara siz reaksiya ehtiyacı yox. Top gəlir, deyir, qaydır onu stonu. Mən də deyirəm ona. Bəlkə alanı deyirsən ki, yıxıla bilir, belə. Yox, yıxılır da, lazım onda yıxılır da. Qardaş, belə bu tərəfə belə yıxılır. Qardaş, həm sağa, həm sola. Yəni, pruşun kim işləyir? Pruşun kim işləyir? Yaxşı yaz, Əli. Aşıq Əli, ha. Niyə elə yazın Əli tərs məstəv? Yox da, oxuyan... Bu tərəf, belə baxaq. Yaxşı müdafiəsi kimi? Müdafiə mənə gəlir ki... Tez deyil. Sevdə xanım qoyaq, yazıqsın. Qız olmaz, hep bir dənə tez. Kim oynuyorsunuz futbol, onların adlarını yaz. Müdafiədə. Bu yarım müdafiəni yazım. Aha, yarım müdafiəni yaz. Kimdir? Vüqar? Meyxana Vüqar? Bəli. Bəs bu? Bildik də bildik, hə. Uzun niyə yazırsan bunu? Bu yer olsun. Sonra burada yarım müdafiəsi 2 nəfər. Bax, Emin Bədəlov da. Yaz, Emin Bədəlov. Biraz tez qalın. Emin Rəkəzaşı da yazaq, Emin. Hə, yaxşı. Emin Bədəlov. Emin. Elton da futbol oynayır. Eltonu yazaq yarım müdafiə. Yaxşı, yarım müdafiəçi. Elton. Müdafiə. Vüqar Meyxana deyən. Sonra. Kim var, dostlar? Ədalət oynayır, şükür ol. Yox, ədaləti görməmişəm oynamağa. Səməd Səmədov. Səməd 70 yaşında futbol oynayacaq. Ay, yaxşı gör. Bizim gözəl... Ağadaş Ağayev. Biraz Ağadaş müəllimdə qalın. Hə, yaxşı. Hüzumçu. Ağadaş müəllim. Səməd müəllimdə yazaq. Yaxşı, Səməd. Səməd müəllim 70 yaşında oynayırsa gör nə deməkdir. Hürmət xətrinə yazır. Səni sağdan soldan sıxırlar, ha, bunlar. Yox,
həmişə gəncləri qabağa vermək lazımdır. Aha. Müdafiəçilər qaldı. Müdafiəçilər. Emin. Emin. Hatta mənə də yazdı da, nə olacaq? Ay, qoy yazım da, bizim dostumuzdur. Toliki yaz, müdafiəçi. Toliki, bilsəydim qapıya qoyardım Toliki. Tolik qapıya da durmaz. Toliki bura yaz. Sonra. Onda Toliki yazdım bura, bütün hücumlar bu yandan gələcək. Niyə? Çünki Toliki hamısını buraxacaq, keç, xoş gəlmişsiniz. Keçin sənə. Ondan heç kim top ala bilmir. Toliki axı futbol oynayan deyil. Ay, qəşəy oynayırsan, adam desin, o buraxmaz. Sən oynamırsan deyirsən Tolikdən futbol. Mən olmamışam, heç futbolda heç mənə xəbərim yoxdur. Sonra. Emin, Elçin, Toliki. Biri qaldı. Vüqar var. Vüqar yazmışsan da? Obusu Vüqar. Has Vüqar? Bəxtiyar. Vüqar Bəxtiyar hansıdır? O, əvvəl qismət qrupunda oxuyurdu. Yaxşı olsun. Məsələn, komanda hazır oldu. Səlimin komandasıdır bu, yoxsa baş məşqçisi? Onlar Anar da yazın bura. Bir nəfər, hansı Anar? Bizim oynayır. Qardaşımdır, nə olsun? Ha, yaxşı yaz Anar. Sən qohumbazlıq elədin. Yox, qohumbazlıq eləmirəm. Yəni oynayan futbol oynayan da. Məşqçi kimdir baş məşqçisi? Bas, Sənan da var dostum. Sənan da futbol oynayır. Baş məşqçisi deyib qutarsın işi. Baş məşqçi. Aha. Baş məşqçi. Deyir Elariz. Hə, vəssalam. Elariz yaz burada, Elariz. Elariz axı futbol şeyləyən deyil, futbol oynayan deyil. Yəni görüm kim yazım. Mən əslində buradakılardan. Yox, mən özünü yazıb artıq səhv. Yox, deyən görək. Vaxt azdır. Baş məşqçi də mən, Zaur Kamal. Zaur Kamal, vəssalam. Şeirim qalıb, şeiri də deyək, nə qədər vaxt qalır, dostlar. Zaur bu oyunu duzduq biz. Ay Səlim, bu dəyişdim. Qaçırsan sola sağa. Skripkada pul yox. Başladın oxumağa? Yo, niyə ki? Şükür Allaha hələsinin öz yeri var. Şükür Allaha ki, seçdiyim musiqilərdə oxudum. Onlarda da ki, onda gərək Elçin də skripka çalsın. Hamı xaricə getsin. Toylar Səlimə qalsın. Yo, hələnin öz qisməti var. Yəni, Elçin şirindir deyə hamı ondan bal umur. Harda bir arı olsa, gəlir elçini vurur. Yəni, sancır. İndi toylar azalıb, hamı yaxşı dincəlib, imkan verin oxusun, sevda qobudan gəlib. Bəli. Yox, oxudun. O yol uzaqdır. Bayaq oxudun, day, ağ eləmə. Nə qədər vaxtımız qalırdı, dostlar? 2 dəqiqə qrimini siləcəksən, vəssalam. 2 dünya bir olar. Bəs dedin, siləcəm, sən... Veriş qutarır, siz alın. Veriş qutardı, artıq getdi. Yox, reklamdır. Mən təzə manımı da oxuyum, da qoy gözəl oxuyum təzə manımı. Sən onsuz da gözəl, valla krim sənə lazım deyil. Və onda niyə silirsən? Sil, qoy cəmat görsün, sevdə belə də gözəldir. Valla, mən kompleksim yoxdur. Təbii gözəldir bu xanım. Söz verirəm, Zaur. İnat eləmə. Mən bunu silməmiş evə getməyəcəm, bax burdan. Qoy təzə manımı da belə qəşək yox. İkinci, təzə mahnım ikincidir. İkinci verəcəm, mən verəcəm. 2 dənə mahnı və oxuyacaq, qardaş. 2 dənə mahnı. Sən onun dilini başa düşürsən, nə deyir? Nə deyir, başa düşürsən? Mən prodüserim. Klip deyir, təzə klipimlə gəlmişəm. Aa, sağ ol, sən nə demirsən sən mənə? Bəs mən səhərdən, sən mənə heç qulaq asırsan. Lirikadır, yoxsa necədir? Yox, o lirika deyil. Aha. Orta tempdir, Faiq Sücəddinov bəstəkar, onun musiqisidir. Təzə ifadı. Bəli, ən son oxuduğum mahnıdır, sözləri Nuridə Atəşi, adlanır Sən Ola Ola, dünən çıxıb. Çox sağ ol. Və onu klip çəkdirdim. Bir dən sonra. Kliplə. Sevda xanıma mükəmməl bir klip gəlir və Sevda xanım həmin o reklam bloku olacaq. Artıq ikinci reklam blokunun 2-3 dəqiqə qalmış, qrimli siləcək. Bu da tamaşaçılar üçün maraqlıdır ki, bu xanım elə də gözəldir. Söz vermişsən, ha, tamaşaçılar. Dedim, verilişin axırına yaxın. Boy. Sən hansı tərəfdənsən? Tərsliyim var, inəsə bilə. Keçək reklamlara, dostlar. Reklamlardan sonra qayıdarıq studiyamıza. Sen ola ola, koy benim de bir kere gülsün, üzüm, koy benim de bir kere
yaşayıram ben, sensiz yaşayıram sen ola ola. Sensizliği içinde ömrediyorum ben, sensiz yaşayıram sen ola ola. Doy benim de bir kere gözüm gözüm, doy benim de bir kere gözüm gözüm. Tek sevildiğim tek sevilim özüm, sensiz yaşayıram sen. Yaşayıram sen ola ola. Doy benim de bir kere gülsün özüm, doy benim de bir kere gülsün gözüm. Tek sevildiğim tek sevilim özüm, sensiz yaşayıram sen ola ola. Ömrüme günüme köç mü sen gülüm, gönlüme gözüme köç mü sen gülüm. Canıma kanıma keç mi sen gülüm, sensiz yaşayıram. Yaşayıram ben, sensiz yaşayıram sen ola ola. Sensizliği içinde ömrediyorum ben, sensiz yaşayıram sen ola ola. Doy benim de bir kere gülsün özüm, doy benim de bir kere gülsün gözüm. Tek sevildiğim tek sevilim özüm, sensiz yaşayıram sen. Sensiz yaşayırım sen ola ola. Təbrik edirik. Qəşəng. Nə vaxt çıxdı bu? Dünən. Dünən çıxdı bu gün efirdə. Hə, bu gün sənin verilişində. Təbrik edirik. Ekskluziv mahnılarla gəl, təzə ekskluziv hər şey. Buyur Elçin, nəsə demək istəyirsən qardaş? Ekskluzivə oxudum birini. Birini də var. Ekskluzivə oxuyacaq. Maşallah. Maşallah, maşallah. Bir az sonra bunların radarlarını, sürətini yoxlayacaq. Görək neçə ilə gedir. Burada sürəcəyik. Yo, sürmüsünüz. Siz sürdüyünüzü sürmüsünüz. Məhəmməd səhəz əvrbamışdı bu günlə. Məhəmmədə, Məhəmməd qardaşımıza buradan salamlar çatdırırıq və söyləyək buradan. Buradan İsmailin Qalacıq kəndinə salam göndərir. Bizim İsmaili rayonu Qalacıq kəndində Məhəmməd dostumuzun bacısı qızı Nurayın 6 yaşı tamam olması münasibətilə təbrik edirik. Allah sağasın və zar. İsmail də 5 nömrəli məktəbin şagirdidir. Ona dərslərində uğurlar arzu edirik. Təbrik edirik hamımız. Allah saxlasın deyə Məhəmməd də buradan salamlarımızı göndəririk. Polis dostumuzdur. Sənətlərin qulluğunda olan dostumuz Zaharla mənim dostumuz Akşin də dostumuz. Şu aləmin dostudur. Və Zahar radarımız olmaz ki. Yo yo. O eləyə bilmir. Dostlar, yo, qanun qanundur. Qanun qanundur. Zahar. Və ay Zahar. Və bu gün mənim bacım oğlum Muradın da ad günüdür. 3 yaş olub, yəni 2 gün bundan qabaq olub. 2 gün bundan qabaq. Bəli, bəli. 2 gün bundan öncə ad günü, doğum günü olub. Təbrik edirəm onda. Allah sağlasın. Allah köməyi olsun. Atalar alıb olsun. Və bu gün bizim belə deyək, mühafizədə işləyən Tural qardaşımızın atasının ad günüdür. Təbrik eləyək onu da. Bütün ad günü olanları təbrik edirik. Elçin qardaş. Suallar sənə ünvanlanır. Aha. İzahatın var mahnısını oxumusan. Aa, çoxdan oxumuşam. 2010 albom. İndi haradasa işləmişsən? Harada? Haradasa işləmişsən? Haradasa çox yerdə işləmişəm. İzahat yazmışsan? İzahat yox. Nətər olur izahat yazan? Nə yazılır orada? O gərək ora düşəsən yazasan. Məsələn desələr Elçin, al bir izahat yaz. Bilməsən qardaş izahat nədir? Valla niyə bilmirəm? Nədir məsələn izahat?
Az familiyavı yazdın. Aha. Tərcüməyə hal yazsan. Aysa, tərcüməyə hal yazsan. İzahat nədir Sevda xanım? Bəlkə siz köməkliyə eləyəsiniz. Mən də yazmamışam, əyələ. Bilmirsiniz. Onda heç yerdə işləməmişsiniz. O vərəqə baxmaq lazımdır. Qardaş, bir müdürə yanında işləməmişsiniz, rəhbəriniz olmayıb, haradasa olub. Tərcüməyə hal yazırsan da özün haqqında. Onda necə izahat? Oğlum məktəbdə oxumusan, institutdə oxumusan. Məsələn? Mən bugün iki izahat yazdıracam, iki prodüserin ikisinə də. Biri gəlib efirdən sonra bura çay içir. Deyirəm, müğənninin oturduğu yerdə heç bir kəs oturmamalıdır. İzahat yazacam, deyəcəm, nəyə görə oturmuşdun, o yazacaq. Mən, filan-filan kəs, suslamışdım və yaxud acımışdım. Bunlar da, burada da oturub, Şahabbasın ağlı kimi oturub, bir yiyir, çayı da üstdən içir. Üzürlü səbəbdən. Üzürlü səbəbdən budur izahat. Yaxşı, keçidir də yox birisi suallar. Elçin, 2011-15-ci illərdə, bu illərdə mükafat almışsan. Sonra nə oldu, bəs sənə mükafatı da ala bilmirsən, qardaş? Ondan sonra mükafat vermirlər. Vermirlər, gərək alasan. Mükafatı özüm verirəm indi. Mükafat olub, niyə ki olub? Ondan sonraki illərdə də olub. Valla, o qədər elə mükafatlar var ki, yaxşıların yaxşısı, ən yaxşıların yaxşısı, nə bilim, əlaların əlası. Tərəfindən olan mükafat. İnşallah onda ecdalarsınız. Bəs müğənnilik məsələsinə, məsələn, müdüriyyətə deyəm ki, elçini çağıraq, deyir, yox, o qadağad bizdə, o olmaz. Bizdə elə şey yoxdur ümumiyyətlə. Elə bir şey olsa, bütün efirlərə səni qadağa etsələr, nə işlə məşğul olarsan? Belə İnstagramda qoyuram da mahnılarımı. Problem yoxdur. Elə İnstagramı? Hə, başqa sahədə olsun. Başqa hansı sahədə? Başqa sahə haqqında fikirləşə bilməmişəm. Heç indi nə qədər? İndi də fikirləşə bilmirəm. İstəyirəm ikinci bir işim olsun. Amma bilmirəm ki, bacararam yoxsa yox. Əslində, bəstəkarlıq var, düzdür, gəlir o qədər deyil, yəni bu müğənnilik qədər. Amma ki, başqa fikirləşə bilmirəm. Yazırlar, daha doğru, eləmək tamaşa sözlədir. Bizim redaktorun suallardır. Qaynatadan qanadan yarımısan, qardaş? Bəli. Eşitdiyimizə görə qaynatanız qaynata tərəfindən həm maşın, həm də ev hədiyə olunub. Bu düzdür, yoxsa yanlışdır? Yox, yox, yox. Heç biri? Yox, yox. Heç biri hədiyə olunub. Sənin evin yox idi axı, qardaş? Mənim evim var idi, niyə? Subay olanda yox idi evin? Elə subay olanda mənim evim var idi. Doğrudan almışdı. Evdə hazır idim. Elə müğənnilər var, hələ evi eşiyi yoxdur. İnsan ümumiyyətlə, bayaq dedik ki, suallar verilməyəcək mənə. Bugün Sevda xanım, hədəfim sənsən. Səni çox istəyirəm, narahat olma, qəlbə dəymərəm. Mən də. Amma indi eləyək məsələyə. Dəni, yox deməyin. Elçin təzə mahnısını oxusun. Yox, yox, daha bəs. Sən mənim... Eksklüziv mahnıdır, Zaur, inan mənə. Sevda xanım, inciyərəm qəlblə. Bunu efirdə birbaşa eləyirik. Buyurun, zəhmət olmasa. Bütün sirrisiz üzvdən... Kim anar bəzəyib sizi? Bax, gör necə gözəl olacaq. Gözcəyə baxır da gözcəyə. Sevda xanım, mən qrimsiz görmüşəm. Gözəldir. Tamaşaçılara göstərirəm. Tamaşaçılar mənə elə görmək istəmir. Sil, sil, ala yarımsı qalbı, ala buna qaldı. Bütün hamısını sil. Üzvü çevir, rahat sil, ondan sonra. Sizin bütün hamısını. Aha. Buyur, çıxartın da. Qızaracaq. Bu sal, üzüm qızaracaq, mən bu sal təkdə. Heç sənə qədər, başa düşənmədim. Dilsəydin, klikdən saldıram. Heç nə də olmayacaq, narahat olaq. Biz bundan silirik yüzümüzü, mən qrim vurmuram. Efrə deyirəm qrim, rəhbəri səsə vermir, deyir, yox ki, mən qrimlə çıxmaq lazımdır, ecdidir ona görə. Bax, görürsən, sənə lazım idi, dedim gül kimi oturmuşam da makiyyəsə. Vur, vur, çıxart bütün hamısını. Zaur, mən sənə dedim, sən mənə qulaq asmadın ki, makiyyarda oturmuşam, bana nə istəyirsən? Bir dənə poz, vaxt gedir, vaxt. Alın da, alın da, heç sənə qalın. Güzgü yoxdur, bəs güzgü. Alın, alın, telefonumda yax. Oradan baxırsan, bax da, göstərin iri planda, ay, sağ ol. Silin. Qaşlar qoyulmadı %100. Qaş qoyulur, ay. Of, kirpikləri. Kirpiklər. Yazı qız deyir, qaş qoymadı ki, zavur. Bax belə, gör nə qəşəng olur. Təbii, valla hər şey təbii. O qədər vururlar, quşmuş qoyurlar bura. Deyərdin, evdən elə makyajsız gələrdim. Valla makyajsız gələrdim. Gör nə qəşəng. İki saatdir mən gedib hazırlaşmışam verilişə. Nə qədər, gözün altına seyir. Çox sağ ol. Qoy sesin gözün altına, gör nə qəşəng. O kirpikləri o özünün deyə yalandan danışma. Bir-iki dənə var. Var düzəltmə, onu qopardacaqsan. O qopmur, o qopmur. Doğrudan, qaynaqdır yoxsa nədir? Valla, heç bax, qrim-qrimsiz, nə fərq oldu? Bax, bir fərq oldu, belə daha qəşək təbiidir. Valla, dodağı da sil, dodaqları var. Aha, sağ ol. Sil.
Yazıq mən nə deyirəm eləyir. Səni çox istəyirəm ona görə mən. Buralar nəsə, bax, bunlar par... Belə vəziyyətdə da istəmirəm, istəmirəm. Buralara üstün göz qapaqla buralar da sil. Bir yayla, qapqa yox, yayılmaz, özü bilir, ha. Gələn proqramlarda sevdanın yerinə başqa bir xanım. Fəndini. Xayiş edirəm, məni dayı çəkməyin, bu qonaqları çəkin. Güldü, valla, gör nə gözəldi. Sağ ol da, sağ ol. Rəhmətliyin qızı nənəm deyər də bula, qızı almağa gedəndə nə vaxt getmək lazımdır? Bunlar nədir, bunlar... Zaharın tamaşası da belə olar da. İki başlı danışırsınız, ha. Qızı almağa səhər-səhər getmək lazımdır. Səhər-səhər. Yuxudan durmamış. Yəni elə daha yaxşı olur. Bax, Sevdə, gör nə gözəl oldun. Heç bir dəyişik yox. Ustadım, şəhsi veşir, ha. Doğrudan kompleksin var sənin. Yox, güzgü olardı. İndiz, bax, bunu sildim, üzüm gözüm qızardı. Bax ora, o deyib gör. Özdə uşaq salfeti ilə verdin, o, sağ ol. O, üzündən, şey, Sibelcan kimi nə qədər ləkələr var imiş. Qoy, və nə dolar? Bu tanəllidir, bəs güzgü yoxdur. Zaur, ay zaur. Çopur-çopur, deyə üzü bütün. Vay, vay, vay. Sarı-sarı ləkələr var belə-belə, xallar, belə ağ-ağ. Yox, xalım var. Və sən də ağ eləmə, də. Sən, belə gözəlsən. Zarafat edirəm, təbii ki. Bir də ki, olsun da Allahın verdiyidir. Nədirsə odur. Sən? Düz demirəm. Zaur, üzü istəyirəm. Mən, Sevda xanım, mən Milli Konservatoriyada çalışıram da. Sevda xanım bizim tələbəmiz olub orada. Tələbə. O neçə müddətdə mən heç onu demək olar ki, qrimlə görməmişəm. Mən də görməmişəm. Mən bunu özünü görmüşdüm ona görə. Bəzilərini birdən üstünə gedərəm, bir abırçılıq olar bəzi müğənnilərim. Amma buna əmin idim ki, bu əmin idim ki, bu doğrudan da qrimsiz də gözəldir. Alqışlar Sevda, Yəhəy Yavay üçün və... Və nə olacaq? Qarabala vaxt nə qədərdir? Yoxsa? Qarabala qaralda bilər 6 dəqiqə ərzində? Yoxsa? Nə qədərdir? Bir az sonra. Mən sponsor olaraq da məlumata keçid edim. Maşallah, sponsorlarımız da çoxdur. Baxırlar. 10 sponsor, 3-ü də növbədə gözləyir ki, obislər çıxsın, girsin. Onlardan bəlkə yapış. Təşəkkürümüzü bildirək bizə havadarlıq etdiyinə görə, dəstək olduğuna görə. Baş sponsorumuz Metak şirkəti. Metak şirkəti 20 ildir fəaliyyət göstərir. Keyfiyyəti ilə xalqımızın rəğbətini qazanmışdır. Şirkət məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiya, Qazaxıstan kimi bir çox MDB ölkələrinin tikinti bazarında, həm də dövlət əhəmiyyətli layihələrdə uğurla çıxış etmişdir. Şirkət istehsal etdiyi bütün məhsullara 50 il zəmanət verir. Evrolüksə təşəkkürümüzü bildirək. Bu cürə tostlar onlar səssiz işləyir və hər bir kəs, hər bir xanım istər ki, evində bu cürə tostlar olsun. Səssiz, özü də toz buraxmır çölə və Evrolüks artıq bir brendə çevrildi. Əlavə məlumat və yaxud da sifariş etmək istəyirsinizsə, girin Evrolüks Shopping səhifəsinə və oradan təbii ki, sifariş verə bilərsiniz. Evrolüks seçiniz, çünki siz ən yaxşısına, ən keyfiyyətlisinə layiqsiniz. Təşəkkürümüzü bildirək sıradakı sponsorumuza. 10 ildir müştərilərə ən yüksək səviyyədə xidmət göstərən Qaraca. 27 oktyabrda Məhəmməd Hadi 6Y ünvanında yerləşən Xalqlar filialına dəvət edir, açılışdır. Xalqlar filialının açılışı münasibəti ilə 62 hissədən ibarət 12 nəfərlik Lavinia yemək dəstə ayda cəmi 39 manat 90 qəpik, 84 hissədən ibarət 12 nəfərlik çəngəl qaşıq bıçaq dəstə ayda cəmi 19 manat 90 qəpik. Qaraca, paylaşacağımız çox şey var. Kristinaya təşəkkürümüzü bildirək, xəzləri qaleriyasıdır və istədiyiniz xəzlərləri, əziz xanımlar, Kristina xəz qaleriyasından əldə edə bilərsiniz. Sizi zövqünüzə görə qarşılayıb xəzləri ilə yola salan tək bir ünvan. Sədrək Ticarət Mərkəzi Litum Vermağının 5-6 girişində yerləşir mağazamız. Berlinə təşəkkürümüzü bildirək. Və bəyan edim ki, Berlin birbaşa Almaniyadan gələn təmizlik vasitələrini, yuyucu tozlarını, şampunları, saç maskalarını, duş gellərini, müxtəlif kremləri Məsədək Ticarət Mərkəzinə yerləşən Berlin mağazasında satışa çıxarır. Bundan başqa bir mağazada, artıq Bakıxanovda ikinci mağazadan başqa üçüncü mağazamız da var. O da yerləşir, bilirsiniz, harada. Elmlər Akademiyası metrosu yaxınlığında Berlin artıq bir brendə çevrildi. Evini yeniləyənlərə şad xəbər, mağaza-mağaza gəzməyə ehtiyac qalmayacaq. Artıq bir məkana gələcəksiniz. Daha doğrusu, 40 tanımış firma və 10 min kvadrat sahə, 6 mərtəbə gözəl bu cürə mebellər, klasik, avantqard, modern və istədiyiniz mebelləri siz Edel Mebeldən əldə edin. Karella boyalar. Keyfiyyətli boyalar və evini təmir edənlər əsasən boyanı seçməlidir. Düzgün boya seçilsə, eviniz təmiri uzun ömürlü olacaq. Ən gözəl boya Karella boyalarıdır. Evimi təmir etdirdim 15 ildir.
evim yenə təmirlidir. Necə o vaxtlar təmir etdiyim kimi. Çünki keyfiyyətli boya Karellanı seçmişəm. Patron tumlarına təşəkkürümüzü bildirək. 4D patron tumları marketlərdə satışda iridir və dənə-dənə əla tumlardır. Ən son texnologiya ilə çünki ərsəyə gələn dəniz duzu dadı, qabığı duzlanmada ləpənin birbaşa özünün duzlanması ilə hazırlanan duzlar, patron tumlarıdır. Və patron hər zaman fərqlənir. Farfır qalleriyə təşəkkürümüzü bildirək. Eviniz çılçıraqlı olsun. Farfırın çılçıraqları ilə. Bina Ticarət Mərkəzinin girişində əlaqə nömrə 446-9100 və bu cürə gözəl çılçıraqlar istədiyiniz qiymətə və qablar, xanımların ən qəlbinə yaxın olan bu cürə çılçıraqlar və qablar və Farfırın bu cürə çılçıraqları ilə əgər hansısa qız cercehiz aparsa, fəxr edəcək qaynanasının yanında da mənim gətirdiyim farfırdandır. Təşəkkürümüzü xüsusi sponsorumuz Zinkamega-ya bildirək. Balıq yağıdır və efirdən bu söyləyirəm ki, Sevda xanım, Zinkamega balıq yağı immuniteti artırır, iştahı açır və bundan siz, Səlim qardaş, içə bilərsiniz. Zinkamega balıq yağı uşaqlar üçün, böyüklər üçün, yaşlı insanlar üçün, hətta hamilə qadınlar da alıb istifadə edə bilər. Zinkamega bütün apteklərdə satışda. Geyimə görəm təşəkkürümü bildirim. Elatus Moda evlə. Hörmətli tamaşaçılar, hal-hazırda mən Azərbaycanda ən çox bəyəndiyim Elatus Moda evindəyəm. Həmişə söylürsünüz ki, Zaur, sənə kostyum gözəl yaraşır. Amma mən söyləyərdim ki, bu gözəlliyi məhz mənim üçün yaradan Elatusdur. Bir o qədər pul vermişəm Zar, desən makyajsız gələrdim. Amma ekran qarşısında tamaşaçılar qarşısında heç bir fərq olmadı. Doğrudan gözəl. Söz verdim, necə elədim. Var? Gördün Zaur. Belə də çıxacaq məncə də hər dəfə efirə. Heç makyaja qoyda pul töküb makyaj elətdirmə də. Valla belə gözəlsən sən. Təbii, hər şey. Təşəkkürümü bildirim ayaqqabıya görə. İzabel mağazası yerləşir. Neftçilər metrosu dairəsində bu cür ayaqqabılar. Mən İzabeldən geyinirəm. Çeşid və çeşid ayaqqabılar. İnşallah yenə də təşrif buyuracağım, seçəcəm gözəl ayaqqabıları. Və sizlər də, hörmətli bəylər, xanımlar, sizlər üçün də təbii ki, birinci mərtəbədə xanımlar üçün endirimlər də var. Ən gözəl ayaqqabılar. Düşmən sana ayağıma bağırsa. Amma göstərmək lazım idi da. Nə qədər vaxtımız qaldı, dostlar? Reklam deyirlər. Keçək də. Thank you.
kəlmə səni sevirəm mi? Səni mən lap çox sevirəm, sən ürəyim sən. Səni mən çox sevirəm. Çox gözəl, çox. Səlim. Bu yeni mahnımdır, Zaur. Yəni mahnımın bəstəkarı, gənc bəstəkar, çox sevilən bizim dostumuz Səfər Məmmədova aiddir. Buradan təşəkkürümü bildirirəm bu gözəl musiqiyə görə. Bakı AP havası var bu musiqidə. İnstagram səhifəsindən yazılar, Zaur Kamal. Bir... Arzuya minnətdarım, çox sağ olsun Arzu xanıma və Vasifə çox sağ olsunlar, əziyyət çəkiblər. Təşəkkürlər İnstagrama yazılı fikirlərə görə, Zaur Kamal bir şərflər yazırlar. Çoxsa deyir ki, Zaur, şovda şov yaradırsınız bu cürə, Sevda xanım üzündə makyajı silməyə. Təbii ki, şovdur, bu, burada nədir? Şov, əyləncə dolu 5-də 5-dir. Biz də çalışırıq, bir şov yaradaq. Yəni, buna başqa don geyindirmək, başqa cürə demək olmaz. Salam, Zaur. Sevda xanım, makyajınız daha gözəldir. Eşq olsun, Sevda xanım, sənin xətirinə bunu etdi. Sevda xanım, makyajınız çox gözəl bir xanımdır. Sizə makyajınız lap gözəl hər şey yaraşır. Sevda xanım, Seva yazır. Zaur bəy, Sevda xanımın həqiqətən çox gözəldir. Təbii daha gözəl, gözəl etdiniz. Bu cürə halını da gördük. Çox müğənnilər o qədər makyajdan vurur ki, heç gözəlliyi bilmək olmur. Burada oradan da makyajı çox gözəlmiş. Qızın makyajını sildiriz, o boyda xərc tökdü, töküb. Salam Zaur bəy, qəşəng etdiniz. Biz Sevda xanımı təbii ki, hər iki halına sevirik, amma makyajınız daha gözəldir. Həqiqətən Sevda xanım təbii gözəllik var. Bəs o makyajı niyə o qədər pul verib üzünə çəkdirir, yazırlar? Sonra... Sağ olun, var olun, çox sağ olun. Zaur, şov yaradırsınız, amma xanım inciyər. İncidir Sevda xanım? Vallahi yox. Niyə də incisim? Nə qədər gözəl imiş bu xanım. Bax, makyajsız hələ cəmat. Səlim deyir, tutuzdurdum makyajsız. Vallahi bununla. Sevda xanım, makyajsız daha gözəldir. Yenə də yazırlar. Qardaş, sizə salamlar çatdırıq. Ekran qarşısında olan bütün tamaşaçılar sizi sevir və gözəl qonaqları çağırdığınıza görə təşəkkürlər. Salam, Zaur, makyajı sildirdiniz, sildirə bildiniz xanıma. Belə halı ilə sən demə, o çox gözəl imiş. Makyajınız daha gözəldir. Hamısı elə makyajınız gözəldir, gözəldir. Olmadı Zaur, klip yəni gözəldir, klip əla xeyirli olsun. Zamatənə lazımdır. Əla, makyaj. Qeyrətli bir şey. Amma valla da oradan da, mən bilməzdim, belə bu cürə reaksiya olsun. Sürətiniz necədir? Əla. Maşında? Maşında da yaxşıdır. Neçə il maşını idarə edirsən? 21 yaşımdan. Maşallah. 12 ildir. 12 ildir, yaxşı sürə bilirsən? Yaxşı sürə bilirəm mən. Aha, indi baxacaq, görəcəyik. 080 dövlət nömrə nişanı, Cəfərov Elçin İsperoğla. Təzədir o. Bəli, bəli. Ümid var, İlham, Ümid var oğluna etibarına verilib. Kimdir o? Kimə verilib? Ümidov, İlham, Ümid var oğluna. Onu tanımıram. Dəqiq. Dəqiq. Qardaş, maşını yoxla, sonra problem olar ki, məsələ etibarına verilib. Maşını yoxla, xəbər olmaz. Yəni, öz adımı almışam. Hə, amma vaxtı keçib. 2016-cı ildə vaxtı keçib. Hə, o üçün maşını. Kiməsə verib, sonra sən almışsan. Aydın, sonra Səfərov, Səməd, Elman oğluna etibarına verilib. O kimdir? O da yəqin köhnə maşını, deyə bu. Onun da vaxtı 2011-i 10-ca 2017-ci ildə bitib. Mənə biraz ondan da almışı, təzə almışı. 2017-ci ildə bitib. Yox, onda mən tanımıram elə bir adam. Sən neçə ilə almışsan maşını, nə vaxt almışsan? Mən təzə 2017-də almışam. Neçə ayda almışsan? 2 ay olar. Hədə də silinib də 11-cə. Əyəxsə qal. Salınmadı. Öpürəm səni. Yoxdur. Heç nəyin yoxdur. Tərtəmiz.
Hər tərtəmiz. Üçcə balın var amma. Amma İmam Xansad heç nəyin yoxdur. O üç balda pozulmaz, qalır. Keçirik 203 Niyələ baxırsa? Deyir, ya axşam yer, ya yox, yaman yerdə axşamladıq. Deyirəm ki, görən radarım var, yoxdur. Mən sürmürəm axı. Sənin maşının heç yoxdur. Yox, maşınım var. Heç dəftərdə yoxdur sənin adından soyadına maşın. Yox, maşınım var, amma mən idarə eləmirəm. Kimin adınadır maşın? Yəni mən avtobusla gəzirəm. Doğrudan. Nə tər avtobus? Yəni avtobus da mikroavtobusdur. Kimin adınadır o maşın? Bir şirkətin adınadır. Niyə? Şirkət, bax görürsün, olanlar olduğu kimi söylüyor. Yox, mənim adıma deyil, şirkətin adınadır, amma mənim maşınımdır. Sizin maşınızdır. Bəli. Adam da kiməsə inanar mı? Evi öz adı almalısan, maşını öz adı almalısan, sən də bu illərlə məsələ deyirəm, ay sevdən, bunu belə et, elə et. Bir gün sabah sonra şirkətin aran dəyəcək, maşını əlindən alacaqlar. Onda nə ilə gedəcəksən? İnşallah dəyməz, etibarlı şirkətdir. Etibarlı şirkətdir. Bəli. Heç nəyin yoxdur, problemi yoxdur şirkət. Şirkətin maşını da ona görə şirkət sildirir. Yox, radarım olanda özüm sildirir. Heç nə yoxdur, tərtəmiz. Yəni demək istəyirəm ki, sağ olsun, qismət də yaxşı sürür də. Mən bayaqdan dimini görən nə qədər radar çıxacaq, amma çıxmadı. Heç tərtəmiz. 203 dövlət nömrə nişanıdır. Abbasov. Bu gün özə düşüb deyəsən. Əbdülağa, Əbdülrəsul oğlunun adındadır. Kimdir o? Əmimdir mənim. Adamdır. Əmin, bu maşını öz adınıza niyə almırsınız? Yox, biz necə? Hə. Elə oldu ki, şəhərə, yəni Rus dilində propiska qeydiyyat söhbət oldu. Aydın, Abbasov, Səlim Vaqif oğluna etibarnamə verilib. Bir MMX-ı var, 20 manat cərməsi var. 10-cu ay 2017-ci ildə Azərbaycan prospektində dayanma, durma qaydasını pozub. Balı yoxdur. Pozmamışam, yolun qanına saxlamışam, düşmüşəm, mağazaya girmişəm, çıxmışam, yolun qırağında, heç bir mani olmadan. Görürsən, gəlib şəkildə çəkildilər, gedirlər. Orada düzgün durmamışsan da. Sən salamamışam, dövlət yol polisini. Çəkiblər də, Allah kömək eləsin, çəkiblər də. Əcəb eləyiblər, düz deyiliblər. Balın yoxdur, ən əsası. Bəlkə özün çəkib vurmuşsan orayı. Ən əsas, valla, olanlar oldu. Sevda xanım da hər şey olduğu kimi söylədi ki, Sevda xanım, bir də maşınız var elə? Hə, bir də maşınız var. Zahar, üzr istəyirəm, balımız yoxdur orada, görmürsən? Baxsa, yoxdur, heç nəyin yoxdur, qardaş. Bal yoxdur, heç düzdür. Nə yaxşı, məlumat. Özü bilib ki, dünən efirə gələcək Sevda xanım, gedib hamısını pozdurub gəlib. Sağ olsun, ya düzdür, yəni bizim şəhər polisində işləyən dostlarımız var, amma qanun qanundur. Təbii ki. Cərməni ödəmək amımızın borcudur. Amma müəyyən şərtlər vardır ki, hərdən görürsən yolda həm hörmət edirlər, həm hörmət də olunmur. Bu şeylər də olur. Amma yenə də sağ olsunlar. Yaxşı bizim keyfiyyət dostlarımız var. Hörmətli tamaşaçılar, bilirsiniz ki, 4-5-ci gün elçiliyimiz var. Bu həftə yenə də 4-5 olacaq elçiliyimiz. Nələr oldu, nələr başımıza gəldi. İnşallah görəcəksiniz, amma indi anonsu təqdim edirik sizə. Qusarda fərhəli gedəndə gördünüz qızı. Elə bil, mən qaldığım kirayə ev var idi. O ailənin yaşlı bir qadın var idi, bibi var idi. Onun nəvəsidir, ondan xoşum gəldi. Anası ilə də beləntisində, anası dedi, bala, mən heç nə deyə bilməm, Allah bilər hər şeyi, Allah bilən məsələtdir. Mərdəkanda oğlanlar üçün Respublika xüsusi internat məktəbində böyümüşəm. Qusar rayon mərkəzi xəstəxanasında işləyir, həkim işləyir. Sən belə nəyə güvənirsən, nəyə inanırsan, səni bəyənəcək, sənə hə deyəcək. İnşallah ki, Rəbbim mənə darda qoymaz. Biz sənin check-up müayənəni hökmən etməliyik. Sevginizi bildirmişsiniz ona, necə bildirmişsiniz? Belə üzbəyüzə deməmişəm ona. Anası ilə mən danışmışdım, WhatsApp-da yazışmışdım. Lakin iş mənlik deyil oğlum, Allahın qismətidir. İnşallah ki, ümid edirəm. Sənli gecələrimin həsrətini yaşayıb yastığıma yağan damla damla gözyaşlarımda sənin adını yazıb. Hə, alsaq, nə dəyişəcək həyatında? Həyatımda hər şey. Sən qızdan demişdin ki, gələcək. Deməmişdin? Dəyərli qonaqlarımız, çox sağ olun bu şovda, bu əyləncədə gözəl iştirak etdiniz və hər şey yüksək səviyyədə. Elçin Şipşirinlə yekunlaşdıraq. Sabaha qədər. De onda salamat qalın.
uşaq oynasın. Biri qız, biri oğlan, iki uşaq oynasın. Açan her gözəl gülün, biri sənsən, biri mən. Açan her gözəl gülün, biri sənsən, biri mən. Qəfəsdəki bülbülün, biri sənsən, biri mən. Qəfəsdəki bülbülün, biri sənsən, biri mən. Gəl bir dünya quralım, başqa kimsə olmasın. Bir dünya quralım, başqa kimsə olmasın. Biri qız, biri oğlan, iki uşaq oynasın. Biri qız, biri oğlan, iki uşaq oynasın.